Salam, Azərçay Tüv kanalında yenidən növbəti doğma istedadlı gənclərlə görüşünüzə gəldik. Məqsədimiz nədir? Daha irəliyə getmək və öz musiqilərimizə daha yeni notlar vermək. Ən birinci məqsədimiz yaratdığımız, yazdığımız mahnıları albumu çıxardıb təqdim edəmək. Xəzərin sahilində bir rock qrupunun ən böyük sərvəti onun yaradıcılığı. Yenidən kanalımızda görüşəcəyik. Özünüzə yaxşı baxırsınız. Hələlik.